Narkotik ittihamı ilə həbs edilən özünü şair və tiktoker kimi təqdim edən İlhamə Elşad qızının məhkəmə istintaqı başlayıb. Məlumata görə o, konvoyun müşayiəti ilə məhkəmə salonuna gətirilib. İlhamə Elşad qızının zala daxil olan kimi ilk sözü "Mənim günahım yoxdur, özüm də sıradan bir insan deyiləm. Bundan əlavə xəstə ola-ola həbs edilmişəm, ötküsəm yoxdur, kabab zad da yeyə bilmirəm" deyib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Anar Sadıqovun sədrliyi ilə keçirilən iclasda prokuror ittiham aktını elan edib. İlhamə Elşad qızına qarşı cinayət məcəlləsinin satış məqsədi olmadan külli miqdarda qanunsuz narkotik vasitələr və ya psixotrop maddələri saxlama və ya daşıma maddəsi ilə yekun ittiham elan edilib. Təqsiri sübuta yetirilərsə, o 3 ildən 8 ilə qədər azadlıqdan məhrum edilə bilər. Amma xanım müttəhim ittihamla razılaşmayıb, özünü təqsirli bilmədiyini deyib. "Mən Azərbaycan qadınıyam, bundan əlavə şairəm. Allah mənə 2 qat ağıl verib. Bütün günü hər yerdə məndən yazırdılar. İndi niyə məni ünsür kimi təqdim edirlər? Ağlı başımda qadınam, gah dəlixanaya aparırlar, gah narkoman deyirlər. Düz 5 ayda əzab çəkirəm. Mənim anam ağladıblar, mən elə belə adam deyiləm. O qədər əsərlər yazmışam, cəmiyyət üçün işlər görmüşəm. Dəstək olmaq lazım idi mənə" deyib.